İyunun 1-də Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz olacağı, lakin səhər yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı gözlənir. Mülayim şimal qəkürəsi əsəcək. Ara bir güclənəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 21-25 Gündüz 29-34, Bakıda gecə 22-24, gündüz 31-33 dərəcə istiləcək. Abşeron şəmərliklərində mülayim şimal qərb küləyi əsəcək, ara bir güclənəcək. Dəniz suyunun temperaturu Sumqayıt, Novxanı, Pirşah, Nardaran, Bilgə, Zaqlubada 20-24, Türkan, Hövsan sahil şırıqda 24-25 dərəcə istiləcək. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz olacağı Lakin axşam bəzi şimal və qərb rayonlarında şimşəkli xajağı, ara bir yağışağağı, dolu düşəcəyi gözlənilir. Səhər bəzi dağlıq ərazilərdə dumanlıxaq, mülayim qəb küləyi esəcək. Havanın temperaturu gecə 21-26, gündüz 30-38, dağlarda gecə 13-18, gündüz 20-25 dərəcə istilı olacaq.